ay, eşq qədrini hüşyar olan bilir. Dünyada eşi qədrini hüşyar olan bilir. Azadəlik səfasını bidar olan bilir. Xəridar olan bilir, ay canayım, ay Zancanalar kulaqlarınızı kar eləmir. O ritimlər ki toyxanalarda oynayırlar, kulağımızı kar eləmir. Amma Allah kəlamı, Allah sözləri kulağımızı kar eləmir. Qal əhli bilməsə dəhənin sizin eyvi yox. Nə olar? Allahın sözünü eşidən bir gün gələr, oturar, kulaq asar, dinləyər. Sen dehlin sizin evi yok. Serbest de sizi mehrem esrar olan bilir. Can ayama tutup çöllere, sahralara sensiz giderim. Üst tutup çöllere, sahralara sensiz giderim. Onda bensiz gözü yollarda kalarsam belki. Menden Ezrail alabilmediğin canı külüm. Ama sen nazil ile, ama sen nazil ile alsan alarsan belki. Ey könül, sağda ol her yerde, tekebbürlenme. Ey könül, sağda ol her yerde, tekebbürlenme.
xəlq arasında kiçilsən, ucalarsan bəlkə. Elə bir od qoyaram, ey fələyahımla sənə. Elə bir od qoyaram, ey fələyahımla sənə. Mən deyən eşq həvasını onda çalarsan, bəlkə. Ah, fəryad ilə min nalə qopar, ağla könül, ağla ki göz yaşı töksən, boşalarsan bəlkə. Rivigar, yerdə nə var? Göylərə yüksəl, bulud ol. Bir fəqirin başına kölgə salarsan bəlkə. Bir fəqirin başına kölgə salarsan bəlkə. Çeşmindən özgə hal dilim kimsə bilməyir. Bimarilər belasını bimar olan İbadətdən kənar olmaz. Kim etsə əqli ilə dostluq ibadətdən kənar olmaz. Bu ləzzətdən, bu izzətdən, bu şövkətdən kənar olmaz. Namaz Allahla söhbətdir. Namazdır möminə meyrac. İman edər hər kəs, məhəbbətdən kənar olmaz. Namazdır bəndəni kamilliyə şövq eyləyən varlıq, bu varlıqla gedən qəbrə səadətdən kənar olmaz. Bəşərdən qeyri xəlq olmuş nə var yerlərdə, göylərdə, übudiyyətdə bir anlıq itaətdən kənar olmaz. Fəqət İnsandı nankör. Fəqət insandı nankör. Rəbbinə qarşı edir üsyan. Təfəkkür eyləmir bir gün, qiyamətdən kənar olmaz. Kim etsə əqli ilə dostluq, ibadətdən kənar olmaz. Canım mənim ki, eşq ilə zalan əlindədir. Həm dərman əlimdədir. Yoxdur mu qismətim, olamaz zadə vəsilən. Yoxdur mu yoxdur mu qismətim, olamaz zadə vəsilən. Çəkmir əlin yaxam, axı hicran əlindədir. Rəhmiyyət mənə aşıqə, əbbəyyət günahimi. Hər kim
ateşə Çatmaq bu ali rütbəyə insan əlindədir ey Suzi. Ey Suzi, könlün istəsə bəslün o dilbərin. Yalvar Xuday, Xaliq-ü Sübhan əlindədir. Əman əman Selam fermandır.